Axşamınız xeyir olsun. Bütün Azərbaycan xalqını salamlayıram. Bu da İsmayıllı rayonu Aşağı Baş kəndi Sədaqət Gölü. Bu da Sədaqət Gölü. Bax budur. Sədaqət Gölü. Bax bu göl üzünə gündə qurbağalar, ilanlar oylaq. İlanlar da olur həyətlərə buradan. Gəlirlər. İsmayıllı rayonu Aşağı Baş Sədaqət Gölü. Bax budur. Yağış yağdı, dəhşət olur. Yayda da ki, iydən oturmaq olmur. Budur Sədaqət Gölü. Bu boyda rayonu iş yeri yox, güc yeri yox. Ancaq işə də gətirib qoyurlar başqa rayonlardan. Bizim öz rayonumuzun kafeləri, restoranları bizi götürmür. Nədir rayonlardan gələnlər? Araq içənlər, paprus çəkənlər, nır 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 eləyənlər gəlib orada çörək qazanır, amma bizə çörək vermirlər. Qıraqdan gələnlərə çörək verib özlərinə xatır qazanırlar. Bizə çörək vermirlər, bizə iş vermirlər. Bu qədər. Qərənfil Osmanlı, İsmayıllı rayon Aşağı Baş kəndi Sədaqət Gölü qırağı. Evim də oradadır.